Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Hal-hazırda gördüyünüz kimi bu gözəl nemətləri mənim dəyərli dostum, qardaşım İlyas nənəmin bir kəlməsinə evə yollayıb. Nənəm də indi öz ürəyindən keçəni İlyas qardaşımıza desin. Nə ürək sözü var deyə. Sağ ol İlyas. Allah uruzu bol eləsin. Amin. Klientin çox olsun. Sən ki ürəklisən, sən belə ürəyin var, belə ürəyə sahibsən sən. Çox sağ ol, belə diqqətinə görə. Gölümüzdən keçəni sən evimizə göndərdin. Çox sağ ol, Allah razı olsun. Nənəm gələ səndən. bilmir, yəni belə. Gələ bilmirəm, gedə bilmirəm ki, ürəyimdən keçirdi bu yemək. Sağ ol, öpürəm səni. Sən dəyərli oğlansan. Yəni bu gözəl nemətləri öz yaşadığımız ünvana yollamışsan. Təşəkkürlər, Allah başından versin. Hə, Allah başından uzdum. Gəl yeyək də nə da bunun üçün soyuma, qulaq asaq görək. soyutma. Hə, Ye bunları. Əla.